This story is about Jerry, a 7-year-old boy and his friend Chubby. Chubby. Bu hikaye Jerry hakkındadır. 7-year-old 7 yaşı var. 7 yaşlı 7 boy yaşlı oğlan və onun dostu Chubby. Onlar they live in a small village. Onlar yaşayırlar balaca kənddə. One day Jerry made a very big kite. Bir gün Jerry Make fiilinin keçmiş zamanında düzəltdi böyük çox böyük uçurtma, çərpələng. His friend Chubby painted a big round moon and some stars on it. Onun dostu Chubby renklədi böyük round ətrafını. Round yəni girdə. Dairəvi. Moon qartopu. Yox, moon. Moon ay. Sonra and some stars və ulduzlar eynidir. Yox, on it. Onun üzərində. Onun üzərində. Yəni ay şəkli və ulduzların şəklini, yəni ulduzu rənglədi. Böyük. Some nə idi? Some biraz. Bəzi. Hə. Jerry was very proud because his kite was the biggest kite in the village. Jerry çox proud. To be proud. Yəni qürurlu olmaq. Painted a big Jerry was very proud. O Jerry çox qürurludur. Çünki keçmiş zamandadır. Was. Qürurlu idi. Jerry çox qürurlu idi. Çünki onun çərpələngi böyük idi. Çox böyük. Ən böyük. Ən böyük idi. Kənddə. Kənddə çərpələngdə. All the children want to touch his kite, but Jerry didn't want that. Bütün uşaqlar istəyirdi touch toxunmaq. Bütün uşaqlar istəyirdi toxunmaq onun çərpələnginə, amma Jerry istəmirdi ona. Onu istəmirdi. Yəni toxunmağını istəmir. He shouted, "My kite is flying to the moon." Deyir ki, o shout nədir? Shout qışqırmaq. Deməli, o qışqırdı. Mənim çərpələngim uçur. Aya uçur. Jerry was very excited. Jerry çox excited. Yəni həyəcanlı idi. Həyəcanlı idi. Jerry çox həyəcanlı idi. He wanted to fly the kite, but it didn't fly.
O istəyirdi uçsun çərpələngi, amma o uçurtmasın. O uçmasın. O, yəni çərpələngini uçurtmaq istəyirdi, amma o Uçmurdu. uçmurdu. The children laughed at him. Uşaqlar güldü ona. Ona gülürdü. Ona gülürdü. Keçmiş zamanda. One boy shouted. One boy shouted, Your kite your doesn't fly. Deyir ki, bir oğlan qışqırdı. Sənin çərpələngin uçmur. Take it home, Jerry, and make it smaller. Take düzəldir. Ev Tek düzeltme değil. Yani onu Make- eve götür. Yani eve apar. take aparma. Take. Deyir ki, onu eve apar, Jerry, və düzəlt balaca. Daha balaca Onu daha elə də, balaca Daha elə. balaca elə. Jerry started crying. Jerry başladı düzəltməyə. Yox. Crying. Crying. Yəni ağlamağa başladı. I'm crying. Cry yazın. Cry ağlamaq. It was a terrible day for him. O terrible Dəhşətli. o dəhşətli idi. Dəhşətli nə? Dey. Dəhşətli gün idi. idi onun üçün. Onun üçün dəhşətli gün idi. He wanted to see Chubby. O and talk to her. O istədi istəyirdi Chubby-ni görmək və onunla danışmaq. Deməli, Chubby-ni görmək, onu danışmaq istəyir. Hello Jerry. Hello Chubby. Salam Chubby. What are you doing? Sən nə edirsən? Chubby, I am trying to do my math homework, but I cannot do it. Jerry, it is very difficult. Do it, Jerry. Do it, Jerry. Mən təzədən çalışmaq. Mən çalışıram riyaziyyat ev tapşırığımı etməyə çalışıram, amma mən edə bilmirəm. Jerry, mən edə bilmirəm Jerry. It's very difficult for me. O çox çətindir mənim üçün. I don't know how many times 7 goes into 63. Into 63. Mən bilmirəm nə qədər vaxtım var. How many times, yəni neçə dəfə? Neçə dəfə 7 getməliyəm. Yox. Əslində nə deməkdir? Deyir ki, mən bilmirəm ki, neçə dəfə 7 63 neçədir? 63 63. Hə, yəni deyir neçə dənə 7 63-ün edir. İçində olur. Yəni bəli, yəni o qədər edir. Yəni 63-ün içində neçə dənə 7 var. Into içindədir. Into içindədir ya. Sadəcə bunun ümumi mənasını içində kimi tərcümə etməsəydi olar da. Yəni deyir ki, yəni 7-nin 63-də neçə dəfə olduğunu bilmirəm. Yaxşı. O Chubby, Jerry, o Chubby, don't be sad. O Chubby, qəmginsən. Qəmgin, don't. Qəmgin olma. Qəmgin olma. Try again. Yenidən cəhd edin. Chubby, what's wrong with you, Jerry? Wrong. Wrong.
Ne? What's wrong? Yəni nə olub? İkisi What's bir wrong yerde with you? yazıyor. Yəni what's wrong with you? Hə, sənə nə olub, Jerry? İdime ikisini bir yerde yazıyor. Bəli. What's wrong ne olup? What's wrong with you, Jerry? Sana ne olup Jerry? You look very sad. Sen çok qəmgin görünürsən. Jerry, I can't fly my kite. Mən uçurtmamı özüm düzəldə bilmədim. Fly nədir? Uçurtma. Uçmaq. Aha, uçurmaq. Uçura bilmədim Bilmirəm. Uçura bilmirəm öz çərpələngimi. Bəli. The children laughed at me. Aha. Uşaqlar güldülər mənə. The children laughed at me. Uşaqlar güldülər mənə. Aha, gülürdülər mənə. Güldülər. Chubby, oh there. There. Əzizim. Yəni əziz deməkdir deyir. Yazmışım. Oh there. Oh əzizim. Why didn't it fly? Niyə o uçmur? Uçmadı. Help me find the answer for this problem. And then we can try to fly your. We can try. We can try to fly your kite together. Mənə kömək et. Cavab bu üçün. Yəni, bu məsələ cavabı üçün mənə kömək elə. Və sonra biz təzədən çalışarıq. Uçurtmanı, sənin çərpələngi birlikdə uçurtmaya. Ay sağ ol, çalışarıq. Özürsən? Jerry, oh Chubby, I am afraid I don't know the answer. Answer. Afraid qorxmaq. Mən qorxdum. Mən qorxuram ki, mən bilmərəm cavabı. No, I want to go home. To go home. İndi mən istəyirəm evə etmək istəyirəm. Goodbye, sağ ol. Jerry's house was at the end of the village. Jerry evdə Jerry's house nə deməkdir? Jerry'nin evi son kənddə. Of the village nədən olar? Kəndin son evi, sonuncu evi. Sonda idi. He needed to walk a lot. O gecikmək. Yox, need ümumiyyətlə ehtiyacı olmaq deməkdir. Need ehtiyacı olmaq feilidir. İndi burada nə məna verəcək? He needed to walk a lot, yəni o çox, walk nədir? Walk yerimək. Yerimək. A lot nədir? Çox. Deməli, o çox yeriməli olurdu. İdi olurdu. On his way home, he was tired and wanted to rest. Onun evi way. Way nədir? Way bilmirsən, yaz. Way yoldur. Onun evə yolu. Evinin yolunda. Evinin yolunda. O yorğun idi və istəyirdi tərk eləsin. Yox, rest nədir? Pes. Rest. Rest istirahət etməkdir. Dincəlmək. Dincəlmək istəyirdi.
Aha. E, There ha, was there was a raven, raven, raven in the tree. Raven qarğa şəkildə var. there was var idi. Onun var idi qarğası ağacda. Qarğası. Qarğa var idi ağacda. Ağacda qarğa var. Ağacda qarğa var idi. Jerry Qarğa, qarğa. qarğa Aha. var idi. Jerry good day raven. Günün xeyir. Aha. Günün xeyir qarğa. I know ravens know a lot. Mən bilirəm. Mən bilirəm qarğa, bilirəm çox. Mən bilirəm qarğa, çox bilirəm. Yox. I know, mən bilirəm. Ravens Qarğalar. know a lot. 2 dənə bilmək var. I know, mən bilirəm. Orası know nədir bəs? Özüm Orası bilirəm. know nəyə aiddir? Səncə? Əgər mənə aiddirsə bir Sən- dənə know var da. Sən I know. Know, ikinci know nədən sonradır? qarğalar. Dur ona aiddir də. I know, mən bilirəm. Qarğalar da bilir. Qarğalar da bilir, yox. Mən bilirəm, qarğalar çox bilir. Mən bilirəm qarğalar Mən bilirəm çox ki, bilir. qarğalar çox bilir. Ha. I cannot fly my kite. Mən edə bilmirəm uçurtma. Nə edə bilmirəm? Mən öz Fly nədir? çərpələngimi uçurda bilmirəm. Uçura bilmirəm. Do you know why? Sən niyə edə bilmirsən? Yox, do you know? Nə o nədir? Bilmək. Yəni sən bilirsən, Sən why? bilirsən Niyə? niyə? Yəni, uçura bilmirəm. Sən bilirsən niyə? Raven. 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 Cow. Coco 9 times. Jerry 9 times. Cow 9 dəqiqə. 9 dəfə. 9 dəfə. Jerry 9 dəfə. 9 dəfə. Cow. Coco the raven repeated it many times. Cow qarğa repeated təkrarla. Təkrarla əgər təkrarladı da. Təkrarladı. Qarğa təkrarladı. Qarğa təkrarladı çox dəfə. Çox dəfə. Bir neçə dəfə. Təkrar Neçə nəyi? dəfə? Onu. Onu. Onu təkrarladı. Jerry became confused. Confused. Jerry geri qayıtdı. Yox. Geri qayıtdı. Became Become feilinin keçmiş zamanı. ikincisi. Hə. Ümumiyyətlə, become nədir? Olmaq. Niyə? Become confused, yəni mənası odur ki, yəni çaşbaş qaldı, başı qarışdı. Confused. Onu deyirəm də. Become confused odur. Yəni çaşbaş qaldı, başı qarışdı. Aydındır. Bir yerdə dur. Bəli. Çaşbaş qaldı. Jerry çaşbaş qaldı. What did the raven mean by 9 times? Nə edir qarğalar? 9 Bütün salam deyənlərə mən də salam deyirəm. Sağ olun. Yaxşı, davam edin. 9 dəfə nə edir qarğalar? Nə hardadır? What did the raven mean by 9 times? Yox, mean nə deməkdir? Mean sözü nasıl bilirsən? Yəni mean məna vermək. Yəni bu nə mənanı verir? Nə məna? Yəni deyir ki, yəni qarğa 9 dəfə deməklə, yəni nə demək istəyirdi? Başa düşürsən? Then Jerry started a conversation with a sheep. Sonra Jerry başladı müzakirə etməyə. Söhbət eləməyə başladı. Sheep. Yazmasalım sheep.
Yəni heyvandır. Nə ola bilər görəsən? Sheep. Sheep. Mhm, Kuş. Yok. Sheep. mhm. Nə ola bilər? Maral. Ceyran. Yox. Biraz onu ceyran, ceyran yox. Maral değil. Onun balası biraz lap şirindir. Koyun. Kuzu. Qoyundur. Kuzu. Kuzu. Yox, bu Ha, qoyundur. koyun. Koyun. Ha, Jerry. Sonra Jerry başladı söhbət eləməyə qoyunlarla. qoyunla. Qoyunlar. Aha. Jerry, do you know why I can't fly my kite? Sən bilirsən niyə mənim öz çərpələngim uçmur? Mən çərpələngimi uçura bilmirəm. Mən çərpələngi uçura bilmirəm. Baba, 9 times. Jerry, 9 times. Baba, 9 dəfə. Jerry, 9 dəfə. Baba. Jerry was surprised to hear the same answer. Baba, Jerry təəccübləndi. Hear the same answer. Yəni hear answer. Eşitdi yenidən cavabı. Yenidən eyni cavabı eşitdi. Eyni cavabı Eyni eşitməklə təəccübləndi. He started to talk to himself. Himself. O başladı danışmağa onunla. Onun özüyle. What does it mean? Yox, himself, yəni özü ilə danışmağa başladı. Özü ilə danışmağa başladı. What does it mean? Mean. O nə edir? Mean nə idi bayaq dedik? O mənanı verirdi. Yəni nə mənanı? Yəni bu nə deməkdir? Bu nə deməkdir? O nə deməkdir? What a strange day. Strange day Strange mənasını bilmirsən yəni. bayaq yazmışdım. Strange qəribədir. Strange qəribədir. What a strange day. Yəni necə də qəribə gündür. Nida nəsidir? Yəni what-la başlayır, ya how ilə başlayır, what-la başlayır. Strange qəribə. Yəni necə də qəribə gündür. What a strange answer. Answer yox. Answer. Necə də qəribə cavabdır. He repeated the last sentence twice and then he continued to walk home. O təkrarladı. Sonuncu cümləni. Twice 12. Yeah. First. And one. İki dəfə təkrarladı. İki dəfə eyni sözü təkrarladı və sonra o tamamladı. Nədir? Continued. Continue nədir? Davam etdi. Belə yazın. Continue davam etməkdir. Yazın. Devam etmək. Sonra o davam etdi evə yeriməyə. Jerry walked for 15 minutes and then stopped. Jerry 15 dəqiqə yeridi və sonra stop elədi. Dayandı. There was an ant. Ant xala. Yox, qarışqa. Ant var. O aunt yazılır. Ant oxunur. Bu ant. Aha. Var idi qarışqa. Bir qarışqa var. Bir qarışqa var idi. Jerry asked the ant, do you know why I can't fly my kite? Jerry soruşdu. Jerry qarışqadan soruşdu. Sən bilirsən mən
çərpələngi uçurda bilmirəm. Vay, niyə? Niyə Niyə uçurda uçura bilmirəm? bilmirəm? Bunu oxuyaq. Maqsud Süleymanlı Hı -hı. Bəli. Maqsud Süleymanlı was born in 2000 Sağ ol. 2010 in Baku, Azərbaycan. Maqsud Süleymanlı anadan olub 2010-cu ildə Bakıda, Azərbaycan Bakıda. In the first grade he studied at school. He studied. He studied at school 14 in Baku. Deməli, birinci grade mi? Grade sinif. İlk sinifi o tələbəlik Yəni birinci sinifdə. birinci sinifdə məktəb 14-də Ha, 14 nömrəli 14 məktəbdə. demək Bakıda Neyini? He studied, təhsil alıb. təhsil alıb. In his free time he learned how to do Capoeira. a type of Brazilian fighting. Onun boş vaxtında o öyrənir necə Capoeira onu deyir də, o da deyir ki, Braziliya döyüş növü. Bir idmandır. Capoeira. Hə, Capoeira. Bir döyüş növünü öyrənir. Öyrənirdi Braziliyada. Braziliyada yox. Braziliya döyüş Növünü öyrənir də, Capoeira'nın izahını verir məsələdə. In 2017 Maqsud's family moved to St. Louis in Missouri, the USA. 2017-ci ildə Maqsudun ailəsi köçdü. Move hərəkət etmək, köçmək deməkdir. İndi burada köçməkdir də. Amerikaya köçdü. Amerikaya köçdü. St. Louis. Hə, oraya köçdü. Hə. Maqsud started elementary school there. Maqsud başladı ibtidai sinifdə. In a short period of time he learned English very well. Qısa müddət ərzində, yəni qısa bir müddətdə, yox, ərzində deyil. Qısa period dövr deməkdir də. Yəni qısa bir müddətdə, hə, qısa bir vaxtda, vaxtda da müddətli perioddur, bir dövr. Qısa bir vaxtda, qısa müddət ərzində o ingilis dilini çox yaxşı öyrəndi. In his free time he played football and baseball. Onun boş vaxtında o oynayırdı futbol və beyzbol. Maqsud loves reading a lot. Maqsud xoşlayır çox oxumağı. Oxumağı çox. Çox oxumağı xoşlayır. He and his sister were active members of the library in St. Louis.
O və onun bacısı aktiv idi. Aktiv nə? Aktiv members. Members. Member nədir? Yaz, bilmirsən yaz. Member üzv. O aktiv üzv idi. Yəni, o və onun bacısı aktiv üzv idilər. üzvlər kitabxanada Yox, kitabxanada yoxdur. Daha da yoxdur. Var. Nə demək? inson Nəyin qabağında işlənibsə o, ona aiddir. Nəyin qabağında işlənir? Saint. Of, nəyin qabağında işlənir? Of kitabxana. Demək, kitabxanaya in qoyacaqsan da. Qoy da kitabxanaya. Kitabxanada. Daha niyə deyirsən? Daha yoxdur. In dadı deyil. Of deyirsən, in hanı? İn onu demirəm. Of nə demək? Azərbaycan dilində. Of. İkinci dedimdə in demək. In. In demək. Öyle. Nəyin qabağında işlənir? Kitabxananın. Deməli, kitabxanaya aiddir of. İndi kitabxananın aktiv üzv idi kitabxananın. Kitabxananın aktiv üzvləri idilər onlar. Saint Louis Ümumiyyətlə sözünü preposition sözünü nəyin qabağında işlənirsə ona aiddir. Və o Azərbaycan dilində hansı şəkilçi olacaq, ismin hansı halı olacaq. Biz də həmin sözdən sonra onu qoyuruq. Of the library kitabxananın. Of the book kitabın. Başa düşürsən? Saint Louis Louis'də kitabxanada. Sonra. He often recorded videos in the library and posted them on YouTube. O often hər tez. Yox, bilirsən, o sözünü unutmuşsan da. O tez recorded qeyd eləyirdi. Videolar qeyd eləyirdi. Yəni record videos, yəni videolar çəkirdi. Videolar çəkirdi. Kitabxanada və onu YouTube-a post eləyirdi. Onları YouTube-da paylaşırdı. People call the city of Saint Louis the chess center of the USA. İnsanlar adlandırırdı bu şəhəri Saint Louis şəhərini şahmat mərkəzi. Haranın? Amerikanın şahmat mərkəzi adlandırırdı. Chess lovers from all over the world often visit this city to see chess games. Şahmat xoşlayanlar, şahmat həvəskarları bütün over there. All over the world. Nə deməkdir all over the world? All bütündür. Bütün dünyada olan şahmat həvəskarları üçün often visit. Üçün hanı? From-dan onu dedik də. Yəni bütün dünyadan olan şahmat həvəskarları nə edirdilər? Tez often visit ziyarət edirlər. Başa gedirlər hara? Mərkəzdə olan chess games. Bu şəhərə başa gedirlər. Nə üçün? Şahmat oyunları. Onu görmək üçün. In one of the games Nə deməkdir in one of the games? Bir oyunda. Yox, in one of the games. Oyunların birində. Of the games nədir? Oyunların. Oyunların birində Maksud was very excited to meet one of the most successful Azerbaijani chess players in the world, Şəhriyar Mamadiyarov. Çox excited nədir? Çox həyəcanlandı. Görməyə və most
Successful. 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 Nədir successful? Success nədir? Uğur. Successful nədir? Uğurlu. Uğurlu. Hə. Most çox Yəni ən uğurlu da, ən çox uğurlu. ən uğurlu Azərbaycan şahmat oyunçularını Oyunçusunu dünyada dünyada Şəhriyar Məmmədov yəni görməkdən, şayət görməyə hər zaman. yazın successful. Sonra successful yazırsan yaz. Success. Success sözünü bilirdin, uğur. Ondan yaranır da successful. Uğur qazanmaq. Uğurlu. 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 Most ən çox neydi? In 2019, Maksud's family moved to another state in the USA. 2019-cu ildə Maksudun ailəsi moved köçdü another birlikdə. Yox. Birlikdə together. Another başqa. Başqa. Bəli. Başqa state. Ştata. Hə, başqa ştata Amerikada köçdü. ştatlar var. State həm ölkə, dövlət deməkdir, həm də ştat. Başqa ştata köçdü. Amerika. Amerikanın başqa ştatına köçdü. At the moment, Maksud and his family are living in Langhorne, Pennsylvania. Moment. At the moment. Yəni hal-hazırda. Hal-hazırda Maksud və onun ailəsi yaşayır Langhorne, Pennsylvania. Maksud has got many friends there. Maksud çox dost Has got nədir? var. Hə, vardır. Var onun. Nəyi var? Çox dostları var. Harda? There. Orada. Orada çox dostları var. His American friends love him very much and call him Max. Onun Amerikada dostları Amerikan dostlarını sevir. Onun sevir nədir? Sevir. He loves yoxdur axı, o sevir deyək. His American friends love him. Onun sevir. His American friends nə demək? Onun Amerikan dostları. İndi love. Sevir. Onun Amerikan dostları sevir. Kimi? Him. Onun yoxdur axı. Him onudur. Onu çox çox və yox, çox sevir. Yəni verir, çox sevir. Bir yerdə elə deyirik də. Və adlandırır onu Max. Çağırırlar Max. Yəni deyir, onu Amerikan dostları onu çox istəyir və onu Max adlandırır. Maksudu Max adlandırılır. Maksud is very successful in his studies. Maksud çox uğurlu onun tələbələri. Student deyil, təhsil aldı. Deyir, Maksud öz təhsilində çox uğurludur. He studies well and passes all the exams successfully. O təhsil alır yaxşı və pass yəni keçirmək. Keçmək. Pass keçmək. Keçmək bəli. Keçmək. O keçir. All the exams. Nədir all the exams? Nəyi bilmirsən? Exam imtahandır. Bəli. O imtahanı keçir. Necə? Uğurlu. Bax,
Success uğurdur. Successful, bayaq gördük, uğurlu. Successfully, uğurla. Uğurla Yəni keçir. müvəffəqiyyətlə. Burada zərfdir də. Zərf. Uğurla keçir. Hı. In November 2020, he was the student of the month at his school. Noyabr 2021-ci ilin noyabrında 2020-ci ilin noyabrında o tələbə idi ay ilində. Baxın, onun məktəbinin ayında. Deyir ki, öz məktəbində ayın tələbəsi oldu. Var ayın tələbəsi, ilin həftənin ayın tələbəsi. He has got many Awards. awards and one of them is from Donald Trump, the president of the USA. O çox award Tələsmə. He has got nədir? var. Hə. Onun var çox Mükafat. award mükafat. Bəli. Yəni çoxlu mükafat alıb. O çoxlu mükafat alıb və bir ona One nədir? bir Of them nədir? ona Onun. onun Yəni onların. Yəni onlardan. Onlardan biri, yəni mükafat alıb, o həmin mükafatlardan biri, one of them, onlardan biri Trumpdandır. Yəni Trumpdan alıb. Prezident, Amerikan prezidenti. Prezidentinə. Maksud is also an active member of the ASA, Azerbaijan Society of America. Maksud also həmçinin aktivdir. Aktiv üzvdür. Aktiv üzvdür Azərbaycan Sosiyyəti Amerikasının. Azərbaycan Amerikası. Azərbaycan Sosiyyəti Amerikasına. Amerika, yəni adım olsun belə qədər də Amerika Azərbaycan Cəmiyyəti. Cəmiyyəti. Society, yəni cəmiyyətdir. Cəmiyyət. Cəmiyyəti. He is always proud to tell his American friends about his motherland, Azerbaijan, and to raise the Azerbaijani flag. O həmişə proud. Bəli yazı deyəsən, to be proud deyib, fəxr etmək, qürur duymaq. Yazmısan da, qürurlu olmaq. Hə, yazmısan. Qürurlu oldu. Yəni qürur duyur, nədən? Tell his American. Tell nədir? Tell, say, nə deməkdir? Demək. Ay sağ ol. Deməkdən qürur duyur. Nəyi? Amerikan dostlarını. Dostlarına deməkdən qürur duyur. Haqqında. Motherland. Layvat dedim. Sözünü nəyin qabağında işte ona aid. Haqqında sözün nəyin qabağında işləyirsə ona aid eləməlisən. Dostların haqqında. Yox. Dostların qabağında deyil axı. About. Dostlarına aid ola bilməz axı. Nəyin qabağındadırsa sözün ona aiddir. Onun haqqında. Onun nəyi ardı var da? Motherland. Ana vətən. Ana vətəni haqqında Amerikan dostlarını deməkdən qürur duyur. Azərbaycan. Yəni Azərbaycanda Azərbaycan haqqında. Və to raise. Raise qaldırmaq. Raise qaldırmaq. Qaldırmaqdan qürur duyurdu. Və qaldırırdı Azərbaycan flag uçur. Yox, dedik də, Azərbaycan bayrağını qaldırmaqdan qürur tutardı. He represents his country successfully in the USA. O represent nədir? Təmsil edir. Bəli, o təmsil edir. Nəyi? Təmsil edir uğur his country. Kəndini, ölkəsini. Öz ölkəsini təmsil edir. Necə? Uğurlu. Uğurla Amerikada. Bax, bayaq dedim.
Success isimdir, uğur. Hı hı. Ya da uğur qazanmaq feil kimi də ola bilər. Successful, Uğurlu ol. uğurlu Hı sifətdir. hı. Necə o? Successful bu zərfdir, uğurla, yəni Uğurla. müvəffəqiyyətlə. Ülkesini uğurla Amerika'da Amerikada təmsil edir. temsil edir. Başa düşdün? Eyvallah. Represent